Televiziya aparıcısı Yevgeni Komorovski alkogoliklərin və narkomanların koronavirus infeksiyasına qarşı çıxma şansları ilə bağlı suala cavab verib. Alkoqol və narkodik istifadə edən insanların COVID-19-a yoluxması haqqında statistika görmədiyini söyləyən həkim bu cür insanların bir istünlüyə sahib olduqlarını qeyd edib onlar daim özlərini təcrid edirlər onların tanışlıq dairəsi məhduddur buna görə də koronavirusa yoluxmaq şansları yoxdur deyə Komorovski bildirib həkim aprel ayında bəzi insanların xəstələrlə təmasdan sonra Yəni yeni tip virusa yoluxmama səbəbini də izah edib. O bildirib ki, bu ehtimal immunitet sistemindən qaynaqlanır. Yerli immunitet selikli qışların qoruyucu xüsusiyyətləridir. Burun, bronxlar, bağırsaq selikli qışasında selik ifraz olunur. Onun tərkibində xüsusi maddələr sektor immunoglobulinler var. Virüsler vücudu işgal etmeye çalıştıkları yerlerde zararlandırabilirler diye Komarovskiy izah edip